Cinayet Meclisi'nin 66. ülkesi maddesine esasen ona kat olarak ömürlük azadlıktan mahrum etme cezası tayin edilsin, cezasını hapis kanadı çeksin. Vermemişler. Hakim Rəşad Yeğen, Rahim Salmanov, Siyavuş, Hacıyev, Mehmet Eşbarov'dan ibaret tərkiblər. Məhkəmə cezası farz edildi. Bakıda ana və iki az yaşlı övladını qətlə yetirməkdə təqsirli bilinərək ömürlük məhkum edilmiş Əhəd Əliyevlə bağlı hökmdən verilmiş apellyasiya şikayətinə baxılıb. Bakı Apellyasiya Məhkəməsinin hakimi Fərid Əyibovun sədrliyi ilə baxılan iş üzrə qərar elan olunub. Qərara əsasən Əhəd Əliyevin şikayəti əsassız sayılaraq rədd olunub. Birinci instansiya məhkəməsinin hökmü qüvvədə saxlanılıb. Xatırladaq ki, hadisə ötən ilin fevral ayında paytaxtın Nizami rayonunda qeyd alınıb. Belə ki, fevralın 20-sində Əhəd Əliyev 1983-cü il təvəllüdlü Günlar Qaraxanova və onun iki az yaşlı övladını kirayada yaşadığı evdə qətlə yetirib. Polisin həyata keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində 1981-ci il təvəllüdlü Əhəd Əliyev saxlanılıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə o ömürlük azadlıqdan məhrum edilib. Məhkəmə istintaqı zamanı məlum olub ki, təqsirləndirilən şəxs əvvəllər müəllim işləyib. 2007-2014-cü illərdə isə Saatlı rayonu Novruzlu kənd məktəbinin direktoru olub. Hadisə baş verən vaxt ev sahibi, mərhum qadının həyat yoldaşı Fəsahət Qaraxanov Rusiyada olub. Onu da qeyd edək ki, Əhəd Əliyev qətlə yetirdiyi qadının qohumu olub.